26 yaşlı Meraya Thomas cəmi bir aylıq qızını öldürüb. Qadın körpəsini beşi əvəzinə sobaya qoyub yandırıb. Daha sonra 911-ə zəng edib uşağın nəfəs almadığından şikayətlənib. Hadisə Amerika Birləşmiş Ştatlarının Missouri ştatının Kansas City şəhərində baş verib. Təhlükəsizlik qüvvələri evə girərkən gördükləri mənzərədən dəhşətə gəlib. Guardian nəşri polislərin gördüklərini dəhşətə gətirən kimi xarakterizə etdiyini yazıb. Ananın psixik problemləri olduğu güman edilir.